Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 62, sual 4. Bu sualımız şəkillər mövzusuna aiddir. Gördüyümüz kimi bizə cədvəl təqdim olunmuşdur. Cədvəlin hər bir xanasında müvafiq fiqurlar, şəkillər verilmişdir. Biz bilirik ki, cədvəlin bu hissəsi hər hansı bir şəkil, fiqur ola bilər və bu şəkil, fiqur müəyyən əməli bildirir. Gördüyümüz kimi, cədvəlin bu hissəsi boş buraxılmışdır, yəni sualdır. Amma biz nəzərimizdə saxlamalıyıq ki, cədvəlin bu hissəsində hər hansı bir əməl var. İndi isə xanalardakı şəkillərə nəzər salaq. Biz görürük ki, əgər xanalara bu şəkildə yanaşsaq, yəni kəsişmə formasında yanaşsaq, görürük ki, xanalarımızda eyni şəkillər mövcuddur. Üstündən xətt çəkdiyim şəkillər eyni şəkillərdir. Və görürük ki, xanaların kəsişmə nöqtəsində onlarda eyni olan şəkillər verilmişdir. Yəni, bir yaşıl şəkil və bir də mavi qələm şəkli verilmişdir. Buradan da belə aydın olur ki, iki xanamız kəsişir və onların kəsişmə nöqtəsində ortaq olan şəkillər qoyulur. Məsələn, başqa bir xanaya da baxaq. Görürük ki, bu xanada da bu şəkillər ortaqdır və yenə də eyni şəkillər ortaqdır. Gördüyümüz kimi, bu xanamızda da yaşıl və mavi rəngli şəkillər vardır. Və beləcə biz sualımızı da tapa bilərik. Yenə də xanaların kəsişdiyi xanaya diqqət edək. Biz görürük ki, bizim xanalarımızda mavi rəngli karandaş ortaqdır və pozan fiquru, pozan şəkli ortaqdır. Deməli, sualın yerində mavi rəngli karandaş və pozan olmalıdır. İndi bəndlərimizə baxırıq. Görürük ki, A və B bəndində verilmiş şəkillər bizim qeyd etdiyimiz şəkildə eyni deyil, amma C bəndində mavi karandaş və pozan şəkli verilmişdir. Deməli, doğru cavab C bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.